ايه ده السدين رباصي، ايه ده السدين رباصي، الله كبير خش المشافه، اللهم اغفر نوشي محمد، اللهم زيد، اللهم زيد، İltiması dua edib ve mərizləri vardı. Allah'a and verir. Kəmərim onun ibəni xaşının ehtiramına. Hər nə o mərizləri vardı. Qolsuz da qarfaz da bilən misal. İnşallah biraz afiyet verir. Şeyh Aslı